aziz tamaşaçılar. Bu Mirak Medya abone olmayı unutmayın. Zakuşkin hamsi katı. Ha hamsi. Kardeş sen ortu. Ha orada tut. Ha burada tut. Hayda burada burada. Ha burada tut. Sen neresin? Buranın yaman telefiydi ben bu dostum. İşmen nasıl işin? İşmen? İşmen. Arak tutuyorsun. Arak? Ha bu özü bakacak. Özü bakacak. Bakmak olan araklar mı? Kardeş kardeş. Osman kayıp da sen arağını inşallah. Arağı asıyordu. Maka meloni kaşar. Ev arağı da var. Ev arağı. Tanay. Yok ev arağı yok. Bunu takmasaydım. Şimdi ben bağırıp satardım. Aldım. Yazdım. Bu Çin'i tapmasaydı mı bağırıp çatlardı. Haber verdi. Mən Salmonova Kemali Samıx rayonunun Alabaşlı qəsəbəsində yaşayıram. Oğlum Salmonov İrza 44 günlük müharibədə iştirak edib, yaralanıb, qazidir. Hal-hazırda torpaq sahəsi olmadığı üçün Samıx rayonunun Alabaşlı qəsəbə bələdiyyəsinə müraciət elədi mərzəmlə. Yarım hektar torpaq ayrıldı. Vəliyev Ceyhun mənə hədə qorxu gəlir, torpağı boşaltmağı tələb edir, çəkilişlər gətirir, YouTube-lara çıxır. Sizdən xahiş edirəm ki, Günnaz xanım, bizi də yadınıza salasız. Mən qazi anasıyam, veteran anasını da, qazi anasını da yada salasız, çəkiliş aparasız. Ceyhun Vəliyev çox pis iş görür. Bizə hədə qorxu gəlir, sahəni boşaltmaq istəyir, torpağı boşaltmaq istəyir. Hörmətli cənab prezidentimizə çoxlu minnətdarıq. Onun xanımı Mehriban xanıma da təşəkkür edirik. Allah razı olsun, köməklər olsun.